Azərbaycan səhiyyəsi bərbad bir gündədir. Bizi xəstəlikdən qorumağımıza necə kömək edə bilər? Çünki rüşvətxorluq baş alıb gedir. O virusların və xəstəliklərin çoxalmasına belə olan halda necə kömək edə bilər? Bu rüşvətxoru ölkə bir ölkədir. Güman edirəm ki, hardasa profilaktik tədbirlər yəqin görərlər Azərbaycan səhiyyəsi. Lap elə də səhiyyəmiz pis gündə deyil də, maşallah, biraz hardasa deyim ki, yəqin ki, qarşısını ala bilmək iqtidarında ola bilər hardasa. Düz demirəm ki, Amerika, Avropa səhiyyəsi kimidir, yəni cavab verə bilər, amma hardasa düşünürəm ki, səhiyyəmiz hardasa profilaktika eləyə bilər, qarşısını ala bilər bəlkə də. Onun səhiyyə işçiləri yeri deməlidir ki, onlar nə planlaşdırır və nə cür planlaşdırır? Yəqin ki, qoruyorlar da belə. Axı, bu, biz nə zəmanədə yaşayırıq ki? Qoruya bilməz heç bir, mən inanmıram ki, qoruya. Hepatit C-dən qoruya bilirlər ki, bu virustan da qoruya bilərlər, yəni yayılsa yayılacaq. İnanmıram. Qardaşım, mən şəkər xəstəsiyəm, mən özüm malcə edirəm. Hələ bir dənə xəstəliyim var. O gəlməz Azərbaycana, yaxşı olar.